Gözlərin küləyin unutduğu bir çayır, səssizliyini tək-tək ağaclar duyar. Əllərin köhnə bir nağıl qəhrəmanı, çalışmaqdan yorğun, amma hələ isti, hələ bahar. Sən yeridiyində susardı daşlar, kölgən düşərdi yollar boyunca. Qapının önündə bir dağ kimi durardın, bilməzdin mən böyüməkdən, qorxardım ana, çünki böyümək ürəyimi sıxardı. Qaynayan qazanlarda sözlərin daşardı ana, o daşan yerlərdən çiçəklər açardı. Sənə bənzərdi zambaqlar, sənə bənzərdi Hüsnü Yusiflər və adını bilmədiyim mavi bir çiçək, yalnız küləklə danışan. Gecəyi qatlayıb yastığımın altına qoyardın ana, üstümə sabahı sərərdin astaca, saçlarında uçan duaların vardı, külək əssə belə dağılmayan. İndi hansı yağış dəysə üzümə, hansı külək əssə içimdə, kürəyimdən bir yorğan düşər kimi, üşüyürəm ana, üşüyürəm ana. Aklıma geldikçe içim yanıyor, gönlüme bir kızıl kor düşer anam. Yüreğim sızlıyor, yaram kanıyor, yanar yüreğime har düşer anam. Yüreğim sızlıyor, yaram kanıyor, yanar yüreğime har düşer anam. Bilsen senden sonra düştüm ne hale, döndüm feryat figan eden bülbüle. Kara kıştan farsız yaz günü bile, yağar üzerime kar düşer ama.